Salam. Bu videoda 5-ci sinif riyazət dərsliyi kitabından, səhifə 150-də olan tənliklərin, məsələlərin həllinin izahını verəcəm. Deməli, 6-cı misalda deyilir ki, əvvəlcə toplananlardan biri, sonra isə çıxılan məhsul olan hallar üçün tənlikləri həll edin. Deməli, əvvəlcə toplananlardan biri məhsul olan tənliklər hansılardır? Gəlin göstərək. Baxın, bu 2-ci tənlikdir. 6x + 40. Bu məhsul toplananları, e, deməli, toplananlardan biri məhsul olan tənlikdir. Bir də bu, axırıncı misal. Əvvəlcə onları həll eləyək, daha sonra e, çıxlanı məhsul olan hallar üçün tənlikləri həll eləyək. Deməli, olur 6x + 40 6x + 40 deməli bərabərdir 64. -də. Buradan 6x = +40dır. +40 işarəsini dəyişib sağ tərəfə keçəndə -40 olur. 64-dən 40-ı çıxırıq, eləyir 24. x də bərabərdir 24-ü 6-ya bölürük, eləyir 4. Deməli, məhsul ədəd 4-ə bərabərdir. İndi digərinə baxaq. 34 + 8x = 106-ya. Buradan 8x = 106 - 34 olur. 106 - 34. 106-dan 34 çıxanda, deməli, qalır 72. Onda deməli, burada ə, uzun olmasın. Yəni 72 yazaq. Buradan da x nəyə bərabərdir? 72-də 72-ni 8-ə bölürük, elə 9. Deməli, məhsul ədədimiz 9-a bərabərdir. İndi çıxlanı məhsulun halları üçün tənlikləri həll eləyək. Deməli, digər yerdə qalan tənliklər 28 - 5x = 18. Deməli, çıxılanı məhzul olanda, çıxılanı tapmaq üçün, məhzul çıxılanı tapmaq üçün azalandan fərq çıxılır. Deməli, onda 5x = azalan 28-də 28 - fərq. Fərq də 18-ə bərabərdir. Buradan da 5x = 28-dən 18 çıxanda qalır 10. x də bərabərdir 10-u 5-ə bölürük, eləyir 2. İndi digərinə baxaq. Deməli, digərdə 36 - 2x = 24-dür. Deməli, məhzul çıxılan, yəni 2x bərabərdir azalandan 36-dan çıxırıq fərqi, 24-dür. 2x = 36-nə 24 çıxanda qalıq 12, x də bərabərdir 12 bölünsün 2, 6. Deməli, indi digərinə baxaq. Deməli, 45 - x = 36-ya. Buradan məhsul çıxılan, yəni x bərabərdir 45-dən 36-nı çıxırıq. 45-dən 36-nı çıxanda x bərabər olur 9-a. Deməli məçul dəyişənimiz 9-a bərabərdir. Daha sonra digərinə baxaq. 88 - 7x = 11-ə. Buradan 7x, yəni məçul çıxılan bərabərdir azalandan çıxırıq fərqi. 88 - 11. 7x bərabərdir 77-yə. Buradan da x bərabərdir 77 bölünsün 7 11-ə. İndi baxaq 7-yə. Deməli, 7-də məhsul, toplanan, azalan, çıxılan, vurğu, bölünən və böləni tapmaq qaydalarını soruşur. Deməli, əvvəlcə məhsul toplanan necə tapılır? Bunu deyək. Məhsul toplananını tapmaq üçün cəmdən məlum toplananı çıxmaq lazımdır. Gəlin nümunə göstərək. Məsələn, 5 üstə gəl. 5 üstə gəl, deməli x bərabərdir tutaq ki 13-ə. Baxın, məhsul toplanan x'dır. Buradan x'i necə taparsınız? Məhsul toplanan x bərabər olur cəmndən çıxırıq məlum toplananı, 5-i. Olur deməli x bərabər olur 13-dən 5 çıxanda eləyir, deməli 8. Deməli, məhsul toplananı tapmaq qaydası cəmndən məlum toplananı çıxar fərqi yoxdur. Məhsul toplanan birinci yerdə dayanıb ya ikinci yerdə. Yəni fərqi yoxdur. X üstə gəl məsələn 7-dir bərabərdir 14 də yazsam, buradan x bərabər olacaq. Yəni məhsul toplanan bərabər olacaq cəmindən çıxırıq məlum toplananı 7-ni. X də bərabər olur 7-yə. Yəni hər iki halda məhsul toplananı tapmaq üçün cəmindən məlum toplanan çıxılır. İndi bu oldu məhsul toplananın tapılması. İndi Məhzul azalanı tapmaq qaydasını deyək. Məhzul azalanı tapmaq üçün fərqi ilə çıxılan toplanır. İndi buna bir misal, yəni tənlik yazaq. Məsələn, x - tutaq ki 10 = 45-ə. Deməli, gördüyünüz kimi məhzul azalanı tapmaq lazımdır. Məhzul azalanı tapmaq üçün fərq fərqi ilə çıxılan toplanır. Yəni 40 + 45 + 10 olur. X də bərabər olur 55-ə. Deməli, bu oldu məhsul azalanın tapmaq qaydası. İndi məhsul çıxılanı tapmaq qaydasını deyək. Məhsul çıxılanı tapmaq üçün azalandan fərq çıxmaq lazımdır. Deməli, deyək ki 30 - x = məsələn 13-ə. Gördünüz? Məhsul çıxılanı tapmaq soruşulur. Onda məhsul çıxılanı tapmaq üçün azalandan azalan 30-dur. 30-dan çıxırıq fərqi 13-ü. x-də bərabər olur 17-yə. Qaldı, ıı, deməli məhsul vuruğu tapmaq qaydası. Deməli, məhsul vuruğu tapmaq üçün deməli Məhsul vurğunu tapmaq üçün deyək ki, 5 vurulsun x bərabərdir verilib 20. Burada məhsul vurğunu tapmaq üçün x-i tapmaq üçün ə, deməli hasil məlum vuruğa bölünür. 20 bölünsün 5 bərabərdir deməli x də bərabər olur burdan. Deməli x bərabər olur deməli 4-ə. Fərqi yoxdur yenə də məhsul vurğu birinci yerdə dayanıb ya ikinci yerdə dayanıb. Yəni hər ikisində də məhsul vurğu tapmaq üçün hasil bölünür məlum vuruğa. Deməli, indi məhsul bölünənini tapmaq qaydasını deyək. Deməli, məhsul bölünənini tapmaq üçün bölünəni bölünən birinci yerdə dayanan da bölünən bölən qismət olur. Deməli, məhsul bölünənini tapmaq üçün Ə, qismət bölənə vurulur. Yəni məsələn x bölünsün tutaq ki 5 bərabərdir olur məsələn 15. Buradan məhsul bölənən, yəni x bərabər olur 15 vurulsun 5-ə. x də bərabər olur 75-ə. İndi məhsul böləni tapmaq üçün isə ə, bölünən qismətə bölünür. Yəni məsələn 30 bölünsün x = 6-ya. Onda buradan məhsul bölən, yəni x bərabər olur bölünən, yəni 30 qismətə bölünür. 6-ya bölünür. Cavab olur 5. Bu şəkildə. İndi baxaq məsələ 8-ə. Demə məsələ 8-də deyilir ki, tullantların toplanması tədbirində 10 şagirdin hər biri eyni sayda olmaqla cəm 550 plastik tutka toplayıblar. Bir şagirdin topladığı butuqaların sayını hansı tənliklə həll etməklə tapmaq olar? Deməli, eyni sayda butulka toplayıblarsa, deyək, hər bir şagird x butulka toplayıb. Və cəmi 10 şagird varsa, bunların cəmi topladığı butuqaların sayını tapmaq üçün 10-u vururuq bir dənəsinə, bir şagirdin topladığı butuqaların sayına. Hər biri də eyni sayda toplaya baxır. Ona görə vura bilərik. Olur 10x. Dəmədə 550 plastik toplar var. Deməli bərabər olur 550-yə. Baxırıq görə verilən tənliklərdən hansı bu şəkildədir. Baxırıq ki, 3-cü tənlik bu şəkildədir. Deməli deməli doğru cavab 3-cü tənlikdir. İndi baxaq məsələ 9-a. Demə, məsələdə 9-da deyir ki, məsələləri tənlik qurmaqla həll edin. 1-ci məsələdə deyir ki, əlinə 32 manat pulu var idi. O hər birinin qiyməti 3 manat olan bir neçə idman köynəyi aldıqdan sonra 8 manat pulu qaldı. Əli neçə köynək aldı deyir. Deyək ki, Əli x dənə köynək alıb, bilmirik nə qədər alıb. Onunca x götürürük. Hər birinin qiyməti 3 manat olan bir neçə köynək alıbdır. Onda 3-ü vursaq x-a, aldığı köynəklərin sayına, onun köynəklər üçün ödədiyi pulun məbləğini almış olarıq. Və 32 manat pulu var idi. Bu köynəkləri aldıqdan sonra 8 manat qalıb. Deməli, o 32 manatdan aldığı köynəklərin məbləğini çıxsaq Dibində 8 manat pul qalar. Deməli, bərabər olar 8-ə. Tənliyimiz bu şəkildədir. Buradan 3x-i e, tapmalıyıq. Bir köynəyin qiymətini. Yox. İkiz e, neçəsən köynəyi aldığıdır. Bir köynəyin qiyməti 3 manatdır. Deməli, onda e, məhsul çıxılanı tapılmaq qaydası. Məhsul çıxılan bərabərdir. Azalandan fərqi çıxırıq. 32-dən 8-i çıxırıq. 3x bərabərdir 32-8. Deməli, eləyir 20. 4. Bu da x / 8-ə. Deməli 58 köynəyi alıbdır. Belə ki, fikrimdə bir ədəd tutmuşam. Bu ədədi özündən 2 dəfə böyük olan ədətlə toplayıb cəmdən 4 çıxsaq 23 alınır. Fikrimdə tutduğum ədəd neçədir? Deməli, fikrimdə bir ədəd tutmuşam, bilmirik də. X götürək. Bu ədədi özündən 2 dəfə böyük olan ədətlə. Özündən 2 dəfə böyük olan ədəd olur 2x toplayıb cəmdən 4 çıxsaq, baxın bu cəmdən çıxsaq 4-ü 23 alınar. Deməli bərabərdir 23-ə. Fikrimdə tutduğum ədədi soruşur. Deməli indi bu tənliyi həll edəyik. x ilə 2x-i toplayanda eləyir 3x = 23 + 4-ə. Buradan 3x = 27-yə. x də bərabərdir 27 bölünsün 3 eləyir 9. Deməli fikrimdə tutduğum ədəd 9-a bərabərdir. Demə, 3-cü məsələdə deyir ki, Aytən bacısından 2 yaş böyükdür. İndi onların yaşlarının cəmi 28-dir. Aytənin və bacısının neçə yaşı var? Deyək ki, Aytən bacısı, bacısıdır Aytənin. Bu da Aytən. Bacısı onda x yaşlı olsa, Aytən bacısından 2 yaş böyükdürsə, deməli Aytənin x+2 yaşı var. Onların yaşlarının cəmi isə 28-dir. Deməli x+x+2 = 28. -ə. İki dənə xəstə -də toplayanda eləyirik 2x bərabərdir 28 - 2 eləyirik 26. X də bərabərdir 13-ə. Aytənin və bacısının, deməli x-in qiymətini tapdıq 13-dür. Onun 13 iti nə idi? Bacısının yaşı. Deməli bacısının 13 yaşı var, Aytənin isə 13 + 2 15 yaşı var. İndi baxaq təkrar üçün çalışmalara. Birincisi deyək ki, buraxılmış mötərizələri elə yerdə yazın ki, bərabərliklə doğru olsun. Baxaq birinci misala ki, mötərizəni harda yaza bilərik? Baxın, yazsaq ki, mötərizəni burada və burada, onda 6-nı 1-ə vuranda 6, üstə 4 gəlsək 10. 11-dən də 10-u çıxanda 1 verər bizə. Deməli mötərizələ bu şəkildə olmalıdır. İndi ikinci misala baxaq. Mötərizəni deməli Deməli, mötərizəni biz yazsaq 2 ilə 5-i bu şəkildə yazsaq, 2-nə 5-in cəmi 7 olar. 7-ni 4-ə vuranda 28, 30-dan 28 çıxanda cavab olar 2. 3-cü misalda isə mötərizəni 2 ilə 4 arasında, yəni bu şəkildə yazsaq, 2-ni 4-ə vuranda eləyəcək 8, 64-ü 8-ə bölürük. 8, 8-də 2-yə bəndi cavab olar 4. Deməli, mötərizələrimiz bu şəkildə olmalıdır. Demə, ikinci misalda deyir ki, onda birlərə qədər yuvarlaqlaşdırmaqla ifadələrin qiymətini tapın. Demə, əvvəlcə onda birlərə qədər yuvarlaqlaşdıraq, sonra hesablayaq. Deməli, 68,7 tam. Deməli, 68,75. Onda birlər hardadır? Baxın, 0. yəni bura qədər yuvarlaqlaşdıracağıq. Necə yuvarlaqlaşdıracağıq? Deməli, baxırıq ki, ə, 0-dan sonra gələn rəqəm 7-dir. Deməli onda bunun yuvarlaqlaşdırılmasında 0-ın üzərinə 1 əlavə olunur. Olur 68,1. Qalanları da 0-a çevirirlər. Bu sıfırları da yazmağa ehtiyac yoxdur. İndi digərini yuvarlaqlaşdıraq. 56,0894. Onluğa qədər yuvarlaqlaşdıraq. Səhiyəni 8-ə qədər. Onda olur 56 tam 10.9. Çünki 8-dən sonra gələn rəqəm 9-dur, deməli 8-in üzərinə 1 əlavə olunacaq. İndi baxaq digərinə. 45 tam 100.134. Onda birlərə qədər, yəni 1-ə qədər yuvarlaqlaşdırırıq. 1-dən sonra gələn rəqəm 4-dən kiçikdir, deməli onda 1 olduğu kimi qalır. İndi hesablayaq. Deməli 68.1 - 56,9 + 45,1. Deməli, misalımız olur bu şəkildə. Bu hesablamağı aparaq. 68,1-dən çıxırıq 56,9-u. 1-dən 9 çıxmaq olmaz. Deməli, 8-dən 1 onluq götürürük. 11-dən 9 çıxanda eləyirik -el -el 2. 80-dan 1 onluq götürmüşdük, 7 qalmışdı. 7-dən 6 çıxanda 1 6dan 5 çıxanda 1. Deməli olar 11 tam 0.2. 11 tam 0.2-nin də üstünə gəlirik 45 tamda 1. Eləyir 365. Deməli doğru cavabımız 56 tam 0.3-ə bərabərdir. İndi ikinci misala baxaq. Deməli ikinci misalda yuvarlaqlaşdıraq əvvəlcə. 24 tam 0.4. Deməli 0.1-ə qədər yuvarlaqlaşdırırıq, yəni 0-a qədər yuvarlaqlaşdırırıq. 0-dan sonra 0 gəlir deyənə elə olur 24. 45 tam 128-i yuvarlaqlaşdırırıq 0.1-ə qədər olur 45.1. E, deməli, 0.1-dən sonra 8 gəlir, 4-dən böyükdür. Deməli, olur 45.3. İndi misalı həll -həl edək. -həl. 24 vursun 4 - 45.3. 24-ü deməli 4-ə vuranda elə yer 96 96 - 45.3. Deməli 96-dan da 45.3-ü çıxanda cavab olur deməli 50.7. İndi baxaq üçüncüyə. Deməli üçüncü misalda deyilir ki 80-in 25% ilə 124-ün 25%-ni müqayisə edin. Səbəb nə deyir ki cavablar bərabər olacaq. Siz necə düşünürsünüz? Əhə, təpaq. 80-in 25%-ni tapaq. Bunun üçün 80-i bölürük 100-ə. Elə 0.8. 0.8-i vururuq 25-ə. Elə 20. İndi 124-ün 25%-ni tapaq. 124-ü bölürük 100-ə. Elə 1.24. 1.24-ü vururuq 25-ə. Elə 31. Gördüyünüz kimi cavablar bərabər deyil. Deməli, doğru cavab Yəni doğru cavab bərabər deyil də, cavablar bərabər deyil. İndi 4-cü misala baxaq. Deməli, 4-cü məsələdə deyir ki, qapının, bir dənə qapı çəkə, deməli, qapının qapının eni hündürlüyündən 3 dəfə çoxdur. Deməli, n buradır, hündürlük də buradır. Eni hündürlüyündən 3 dəfə çoxdur. Deməli, onda İndi 4-cü məsələdə deyir ki, futbol meydançasının qapısının eni hündürlüyündən 3 dəfə çoxdur. Qapının hündürlüyü 2 m 44 sm-dirsə, eni nə qədərdir? Demə yəni futbol meydançasının qapısını təxminən çəkək. Baxın, bu şəkildə olur da futbol meydançasının qapısı. Eni bu hissədir, hündürlüyü də bu hissədir. Hündürlüyü onda x olsa, eni nə qədər olar? Hündürlüyündən 3 dəfə çox, yəni hündürlüyü nədirsə 3-ə vurulmasıdır. Hündürlüyünü veribsə 2 metr 44 santimetr. Deməli onda 2 metr 44 santimetri biz 3-ə vursaq, qapının enini tapmış olarıq. Deməli, bunu santimetrə çevirsək olar 244 santimetr. 244-ü vururuq 3-ə. Eləyir 732 santimetr. Bu da o deməkdir ki, 7 metr 32 santimetrə bərabərdir qapının eni. Bu videomuz bu qədər. Sağ olun.